Müəllimlik məsuliyyət, diqqət və qayğı tələb edən peşələrdəndir. Dahilərdən biri deyib ki, dərs deməyi sevən müəllimlər uşaqlara öyrənməyi öyrədirlər. Peşəkar müəllimi də fərqləndirən məhz bu keyfiyyətlərdir. Peşəkar müəllim sinifə girəndə birinci özünü şagirdlərə sevdirməlidir. Əgər müəllim özünü şagirdlərə sevdirə bilirsə, deməli onun tədris elədiyi fən də sevilir. Peşəkar müəllim olmaq üçün metodiki və elmi biliklərin vəhdət təşkil etməsi önəmlidir. O şagirdlər üçün həm valideyn, həm də psixoloq olmalıdır. Onların hər birinə fərdi şəkildə yanaşmalıdır. Biz şəxsiyyət yetişdiririk. Şagirdləri mədəni istirahətə, səyahətlərə, ekskursiyalara aparmaq şagirdlərin dünya görüşünün formalaşmasını gətirib çıxarır və bu dünya görüşü də mən elə gəlir ki, cəmiyyətimizin daha çox ehtiyacı olan vətəndaşı formalaşdırmağına xidmət eləyir. Çünki bugün bizə əsil vətəndaş lazımdır. Müəllim şagirdlərinə özü örnək olmalıdır. Onun atdığı hər addım, dediyi hər söz şagirdlərin həyatında mühüm rol oynayır. Necə deyərlər, müqəddəs olan müəllim sözü deyil, müqəddəs olan müəllimlikdir. Natəvan Abbaslı, Emin Əhmədzadə, Səhər Çağı.